Azeri Gaz İstisalat Birliği. Siz kimin başını qatırsınız? Siz bizi Ərəb sayırsınız. Biz Ərəbistandan gəlmişik, rəqəmi bilmirik, pulu bilmirik, valyutanı tanımırıq. Azeri Gaz yaxşı bilir kim nəfər qaz deyir. Tanınmış şairə Nazilə Səfərli sosial şəbəkələrdə çıxışı zamanı Azərqazın onun qaz sayğacına vurduğu pulu birdən sıfırladığını və cavab olaraq sayğacın mavi yanacağı mənfiyə hesabladığını və bu səbəblə də pulun silindiyini bildiriblər. O isə Azərqazın onu aldatdığını bildirərək komissiya tələb edib. O əlavə edib ki, bu məsələyə ciddi baxılmadıqda Azərqazın bu özbaşınalığı ilə bağlı ölkə rəhbərliyinə müraciət edəcək. Təfərrüatlar video reportajda. Soyuq qış aylarında təbii ki, qaza hər kəsin ehtiyacı çoxalır. Kombi var, katelini var, xülasə. Yanvarın birindən elan elədilər ki, güya limitlər sıfırlanır, güya əhaliyə yardım eləmişsiniz. Azeri Qaz İstisalat Birliyi, siz kimin başını qatırsınız? Yaxud da sizi o vəzifəyə qoyanlar bilirmi ki, siz nə iş görürsünüz ümumiyyətlə? Axşam 100 manat karta pul qoymuşam. Kombidi də tez xəşlənir. Dedilər, şaxta olacaq. Bir dəqiqəyə sıfırladız. Səhər getdim. 50 manat yenə qoydum. 8 manat qaldı mənim hesabımda. Siz bizi Ərəb sayırsınız. Biz Ərəbistandan gəlmişik, rəqəmi bilmirik, pulu bilmirik, valyutanı tanımırıq, əski nazımızı bilmirik. Sizə kim bu ixtiyar verib insanlarda bu cür əylənməyə? Komissiya tələb edirəm. Dərhal gəlin, məsələni çözün. Dədənizə borcum yoxdur. Halal zəhmət çəkib qazandığımız pulu sizə üfürə bilmərik. Zəhmət çəkin, gəlin, səhvinizi düzəldin. Nəymiş, mənfiyə gedirmiş. Qaz qutaranda kəsməyiblər, güya mənə yazıqları gəlibmiş. Bu cür mənə köməliyiblər, öz-özünə mənfiyə gedib. Siz olasınız, mənfiyə bir qəpik verəsiniz adama. Nə oldu, bugünəcə mənfiyə heç nə vermədiniz, bu il verəsi oldunuz? Elə bir şey yoxdur. Komissiya tələb edirəm, adım da bəllidir, familiyadan bəllidir, ünvanım da bəllidir. Novxanıya gəlirsiniz, probleminizi çözürsünüz. Çözməsəniz, şəxsən mən bu məsələ ilə bağlı artıq Azeri Qaza yox. Prezidentə müraciət edəcəm. Ona görə ki, Azeri Qaz yaxşı bilir kim nətər qaz deyir. Kanal 13 olaraq məsələ ilə bağlı Azeri Qaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Nazilə Səfərlinin qaz sayğacında nasazlıq baş verib və bu səbəblə də sayğac mənfiyə hesablayıb və artıq həmin problem həll edildiyi qeyd edilib. Nazilə Səfərovanın məsələsi ilə bağlı Azeri Qaz İstehsalat Birliyi dərhal deməli, hərəkətə keçdi, məsələ araşdırıldı və məsələnin hansı vəziyyətdə olduğu deməli, şairəyə izah olundu. Və verilən izahatlardan məmnun qaldı və vəziyyətin nə yerdə olduğunu özü də anladı, başa düşdü. Və iki gün əvvəl Nazilə xanımın deməli, sayğacı, yəni nasaz olan sayğacı yenisi ilə əvəz olundu. Artıq heç bir problem yoxdur.